Kolo ten lepyk, te hej ta dušmi. Bude fa pe jarde, hej ta dušmi ako. Yaxşıdır ki, çox davam eləmə, taxılı heylə bitər, eləyəsi idi. Yağışa çevirdi. Bax, bax. Gör oradan nə tər damdan axır, bax. Doğulular damdan axır, bax. Navalçalarla gəlir. Davud, qırağa dur. Qırağa dur, başa yağış tökləsidir. Qırağa dur. Hələlik bitdi, yağmasa yaxşı olur. Yaxsa taxılları, ağacları, bitkiləri hamısını məhv eləyəsən. Yo, ev eləməz, amma taxılı, bitkiləri azadı xarab eləyə. Ata, bir də çıraq, biz nə edilərsən bizə? İndi dayan, düşməyin, verərəm indi. Bir dəqiqə dayanın.